Prezident İlham Əliyev bu gün BMT Baş katibinin müavini və BMT-nin Cenevradakı bölməsinin baş direktoru Tatyana Volovayanı qəbul edib. Görüşdə dövlətimizin başçısı bu il Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyinin qeyd edildiyini, mart ayında Şuşada bununla əlaqədar konfransın keçirildiyini və bunun xüsusi rəmzi məna daşıldığını bildirdi. Prezident İlham Əliyev Azərbaycanın BMT və onun ixtisaslaşmış təşkilatları ilə sıx əməkdaşlıq etdiyini vurğuladı. Dayanıqlı inkişaf məqsədlərinə nail olunması istiqamətində ölkəmizin əldə etdiyi nailiyyətlərdən danışdı. Dövlətimizin başçısı Azərbaycanda dayanıqlı inkişaf üzrə milli əlaqələndirmə şurasının fəaliyyət göstərdiyini və ölkənin əsas inkişaf göstəricilərinin davamlı sürətlə artdığını qeyd etdi. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərimizin bərpasının və yenidən qurulmasının hazırda ölkəmizin gündəmində prioritet vəzifələrdən biri olduğunu, Azərbaycanın böyük mina problemi ilə üzləşdiyini də dedi. 2020-ci ilin noyabrın 10-ndan indiyədək 220-dən çox şəxsin mina hadisələri nəticəsində həlak olduğunu və ya xəsarət aldığını. Bu gün daha bir ana hədisənin baş verdiyini bildirdi. Katyanova Lavaya Azərbaycanla səfər etməkdən və Nizami Gəncəvi beynəlxalq mərkəzinin təşkil etdiyi qlobal dünya nizamına təhdidlər mövzusunda 9-cu Qlobal Bakı forumunda iştirakından, həmçinin Nizami Gəncəvi beynəlxalq mərkəzi ilə BMT-nin Cenevrədəki ofisi arasında əməkdaşlığın qurulmasından məmnunluğunu ifadə etdi. Qonaq Azərbaycanda dövlət səviyyəsində dayanıqlı inkişaf məqsədlərinə nail olunmasına xüsusi diqqət yetirilməsinin önəmini bildirdi. O, dayanıqlı inkişaf məqsədlərinə nail olunmasında qadınların rolunun artırılmasına dair konsepsiya ilə çıxış etdiyini və bu xüsusda işlərin aparıldığını dedi. Söhbət zamanı Azərbaycanla BMT-nin Cenevrədəki ofisi və ixtisaslaşmış təşkilatlar arasında əməkdaşlığa dair fikir mübadiləsi aparıldı.